Frazyum birləşmələrdə nəyə diqqət eləmək lazım? Frazyum birləşmələr bizə bundan sonraki bəzi bölmələrdə çox vacib lazım olacaq. Sintaks da hələ çox vacib olacaq. Sadə cümlə şəxsə görünə bilənlər lazım olacaq. Frazyum birləşmələr haqqında biz ümumiyyətlə nə deyirik? Deyirik ki, məcazi mənalı birləşmələrdir. Bunu bura qeyd edin, başladım. Birləşmələr. Deyirik ki, bunlar belə deyək, sintaks təhlil zamanı parçalanır. Düzdürmü? Yazıram bura ki, sintaktik təhlildə parçalanmır. Bəzən biz bu parçalanmır filan məsələlərin ciddi alırıq və frazi birləşməndə məcazi mənalar digər birləşmələrlə qarışdırırıq aləm və yer bir günə. Bax, nəyə fikir vermək lazımdır? Diqqət edin. Məsələn, deyək ki, cümlə düşür. Baxın bura. Arifin burnunun ucu göynəyirdi. Hamımız bilir ki, burun ucu göynəmək nədir? Frazioloji birləşmə. Düzdür mü? Hamımız bunu belə bilir. Amma qabağına bir dənə ifadə yazıram bura. Soyuqdan. Bu daha frazi birləşmə deyil. Aydındır. Daha sən buna frazi birləşmə deyə bilməzsin. Bəli, soyuqdan sözü olmasa, əgər burnun qabağında olsa ki, anasından ötürü, bax, belə bir şey yazsak, yəni darıxmaq mənasında olsa bəli. İndi birinci cümlədə bunun təhlili budur. Görünürdü nə? Arifin burnunun ucu. Aydındır. Üçüncü ötəri söz birləşməsi, yəni ikisi bir yerdə bu həftə bəcər, arifin. Amma anasından ötürü darıxırdı olsa, bu da ki, səbəb səhvdir, bununla bizim işimiz yox. Olsa, onda belə olacaq. Arifin burnunun ucu görünür. Bir. Parçalı bilməyəcəksən. Bir frazi birləşmələr sintaktik təhlil zamanı parçalanmır. Baxın. İstəyir, digər bir fərq nədir? Birinci cümlədə mübtəda olduğu üçün bu cümlə necə cümlədir? Müəyyən şəxsli cümlə. Düzdür. İkincidə isə ancaq xəbər var. Fikirləşir mübtəda buna? Şəxsiz. Mübtəda fikirləşən mübtəda olur nə? Şəxsiz. Bir də xanlar və canavar. O demək deyil ya, harada frazi birləşmə varsa o şəxsi cümlə olmalıdır. Belə bir qayda yoxdur. Yoxdur. Sadəcə belə deyirik ki, frazi birləşmələr bəzən şəxsi cümlə formalaşdıra bilir. O da bax buna görə bir şey olur. Bax, başqa bir nümunə gətirir. Məsələn, deyir ki, imtihandasan. Yazılır ki, Zeynəbin xoşu gəlmir. Gəlmir bunu təhlil edir. Zeynəbin xoşu. Üçüncü növ. Xoşu gəlmədə frazi birləşmə. Məzmur bir yerdə götürəcəm. Düzdür. Qabağına mübtəda fikirləşin. Şəxsiz. Və yaxud bir bura yazıram ki, mənim xoşum gəlmir. Yenə də həmən şey, şəxsiz cümlə. Düzdür mü? Bizim ən vacib bəlamız göz yaddaşını işləməkdir. İndi baxın, bura bir dənə cıqqılı bir ayət yazıram. Nə? O döndü oldu nə? Məyyən şəxsiz. Bura baxın. Məsələn, deyək ki, su. Gördünüz? Bax, görsünüz ki, hala çaşdıra bilər. Bəsit məsələdir. Hamız məyyən şəxsiz. Kim bu da ayıra bilməsi? Məyyən şəxsində şəxsiz cümlədir. Bəlkə, hər birimiz ayıra bilər. Məlim, onu birinci o artırmaq. O fərqi nədir? Su artır, o artır. Nədir? O da elə oldu da. Fərqi nədir? Sürümsün o yaz, mən hərbi sözü altında yazdım. Yox, mən şəxsiz cümlə deyəm. Artır, çək yazdım. Artır. Burada, silin, artır. Artır. Yaza sormadım, ya da 5-6 qoldan mərsə. Hə, bərk bəyir. Bunun üçün görünəmək bir işdə frazioloji birləşmə deyil ki. Frazioloji birləşmədir. Kim qalın? Bir təhlildə ayrılır. Axı dedin, birinci cümlədəki frazioloji birləşmə deyil. Həqiqi mənə, burnumuz heç görünəmək sorda. Cümlə, mənsinə bax. Orada heç soyuqdan sözü, bir də anasından ötürü heç biri olmasa, onda Arifin... Deməli, iki cür düşünə bilərsin. İki cür düşünə bilərsin. Bəli, iki cür düşünə bilərsin. O sənə heç vaxt onu konkret olaraq soruşa bilməz onu. Çünki dəqiq deyil axı. Dəqiqlikdə testologiyada onu yüzdə də bir testlər hamısı dəqiq olur. Hə? Deməli, sonra nə, hansı məsələ? Bir də şeylərə fikir verin. Yəni, hər məcazi məna, frazi birləşmə deyil. Bayaq deyil, məsələn, külək yaddı da ayrı təhlükəyiz. Külək yaddı. Düzlü yaddı, nə? Külək. Bu formada, ayrı təhlükəyizə gecə olar.
Bir de mesela biz... Ne oluyor ayrı tercih edersiniz? Ne götürmüyor ki? Yattı ne götüreceksiniz? Bak bu Fransızca birleşme değil. Değil. Hayır. Bakın, mecazilik, mecazilik o demek değil ki, ben onu parçalayabilmem. Frazoloji birleşmeler, sabit kaydası, sindaki tehli zamanı... Buradan, buradan da metafor vardı, ona göre frazoloji birleşmeler var. Yalnızca göre. Sonra bir tane, mesela deyelim ki, frazoloji birleşmeni elen gizlerdirler ki, testlerin içerisinde. Mesela biz bir test maddeli hazırlamıştık, hala da orada bazıları elen bilirsiyse, ay merdi, bunu hiç ben görmemişim filan. Mesela cümle böyle yazmıştık ki, mesela, Xocalı şəhidlərinin intiqamı tezliklə, məsələn cümləni belə tezliklə yağı düşməndən alınacaq. İnanırsın mən, bir statistika çıxartdım, cəmin 3-5% bunu tapmışdı. Burada frazı birləşmək istənir. Baxın, intiqam alınmaz. Məcbursan buradan buranı birləşdirəsən, düzdür mü? İntiqam almaq. Xocalı şəhidlərinin də ismi birləşmə yarandı mı? Deməli bu bir yerdə nədir? Xəbər. İndi fikirləşin buna müntədə görmə olur. O bu. Dedi. Arasında söz daxil etmək olur. Olur. Fransız birləşməni. Kim deyib onu? Kim deyib? Mənim elə. Yox, sən deyilsən. Yox, yox, yox. Elə şey olur. Mənim. Hə. Fransız birləşmələr mənim bezrazımın coralı şimdi. Nə qədirsin? Hə. Nəyə görə kütləyəsin artıq ama bu ayrı? Çünki bu hazır standart ifadə, intiqam almaq, intiqam almaq, intiqam almaq, qisas almaq. Bunlar standartdır, sən bunu parçalaya bilməzsin. Hazır frazı birləşmələr, amma burada yox, güləş yaptı, güləş sabitləşdi, nəmin neyse. Və baxın, intiqam almaq burada parçalanır. Parçalanır, biz arasında söz yiyin. Söz, sən istəyir. Onda frazı birləşmələr arasında söz baxırlar. Hə, istəyirlər bax. Məsələn, bir dənə frazı birləşmə deyil. Məsələn, Zeyrənin xoşuna gəldi. Bax, bunu yazadı, bayaqçını yazadı. Özür fərqi nədir? Mənim xoşuma belə şeylər gəlmir. Yani frazı birleşme təqiqə söz daxil edə bilərsən. Heç bir problem yoxdur. Amma sən onunla ona bir yerdə deyə bilməzsən. Məsələn, buradakı frazı birleşmə hissəsi budur. Başqası ilə nə deyə bilməzsən? Yox, sən burada deyə bilməzsən ki, bu bir yerdə frazı birleşmə. Bu yox, baxı, bunlar öz mənasında. Başa düşür. Frazı birleşmə, bax bildiyiniz, qulağını sərf edin. Frazı birleşmə feildir, bir ədəd feildir. Bir ədəd feil. Məsələn, necə ki, olar mən bunu silim. Onsa birdən gəl, siz çəkin, fərqləndir. Hə. Necə ki, sən bir feil haqqında nə danışırsansa, baxın bura, bir dənə incə məqam. Baxın, bax, burada da bəzən insanlar səhv edir. Baxın. Yazıram ki, oxumaq. Bu feildir mi? Düzdür. Feildir də, oxumaq. Məsələ forması olan feildir. Bir dənə ki, bura frazı birləşmə yazıram. Məsələn, zəhləsi getmək. Bu frazoloji birləşmə. Düzdür mü ağlasın? Hə? Frazoloji birləşmə. Sən də buna bir feil gözünə baxasın. Buna nə aid edirsənsə, buna da ona aid edəməlisən. Feillər birləşmə yarada bilər. Yəni susursuz. Hə, yarada bilər. Deməli frazoloji birləşmədir. Nə yarada bilər? Birləşmə yarada bilər. Feillər təsirli, təsirsiz, təsdiq, inkar, nə bilim, təsirlənən, təsirlənməyən ola bilər, deməli, frazoloji birləşmədə ola bilər. Yəni, bir feilə aid nə xüsusiyyət varsa, yəni, təbii ki, məcazilikdən başqa da belə deyil, sən onu eynə frazoloji birləşmədə aid edə bilərsin. Feil ismi xəbər olur, feili xəbər. Həm ismi, həm feili xəbər. Niyə? Ey, ancaq feili xəbər. İsmi xəbər olur. İsmi xəbər, təsirlənməyən formadır. Deməli, frazoloji birləşmədə. İsmi xəbər ola bilər, feili xəbər ola bilər. Məsələn, deyək ki, bir nümunə yazıram. Baxın, yazıram ki, Əli, bax, bir laf uzun yazıram. Bu qulağından alıb, o birindən verdi. Frazoloji birləşmədir. Feili xəbərdir, ismi xəbər. Feili xəbər. Haradan bildin? Çünki feili şəkil əlaməti var burada. Zaman şəklisi var, xəbər şəklidir, feili xəbər. İndi bir də yazıram ki, Əli. Bu qulağından alıb, o birindən verəndir. Feili sifət əlaməti var, təsirlənməyən feil, ismi xəbər. Yəni, yenə deyirəm, xəbər olacaq. Eynən, B
bir fiile ne ait edilmiş eleyebilirsen sen, növ, zaman, şekil vesaire beyladı, en isimde her nasıl frazoloji birleşmeye de ait edebilirsin. Dersimize kadar. Kimse sual varsa versin. Razı birleşme, söz birleşmesi değil. Bir tane fiil. Bir tane, bir adet fiil. Beş sözden beri ibaret olsa bir fiil. Birleşme değil. Sadece adını böyle koyduk ki sabit birleşme. Ve ona göre de biz her hansı bir söz birleşmesini sintaksise geçirir. Frazoloji birleşmesi ise leksika. Eğer frazoloji birleşme, söz birleşmesi olsaydı gerek biz onu harada keserdik. Sintaksis. Bunun için ağzına sorumlu olur. Olmazsa söz tanımlı olur. Hadi olur. Ağzına su alıp sakit oturma, ağzına su alıp yani saatten unuturma. Bir yerde, bəli, parçada bilmez. Ben mesela dediniz ki, mesela 500'den ibaret olsa da bir birleşmeli. Onda her zaman sadə olmalıdır. Ne sadə olmalıdır? Her zaman sadə olmalıdır. Cümləz olarak, frazı birleşme cümləz olarak sadə olmalıdır. Her zaman sadə olmalıdır. Bəli, sonra kimin sual var? Aydın. Mürəkkəb sözdür. Bəli, bəli ki. Mürəkkəb sözdür, cümləz olarak sadə. Cümləz olarak sadə. Arası söz artılsa artılır. Mecbursun. Cümle olarak hemşe sadə gülür. Bəli. Var mı başka sual? Yok. Saxlamam. Dersiniz bitmişdir. Kanalımıza alalım.